tələb olunur. X bərabər sual işarəsi. Demək, baxıram, burada 56 dairə X bərabərdir 6 verib. Deməli, biz elə həmin qayda kimi dairəni biz burada ifadəyə çevirməliyik. Yəni, bu burada yox olmalı. Demək, biz 56 dairə X-i tapıram özüm üçün kənarda. 56 dairə X. Bunu tapıram. 7A 56-ya bərabərdirsə. A neçə olur? 8. Qeyd edirəm özüm üçün. A bərabərdir 8. 5B bərabərdir X-ə. Operatorun sağı sağa bərabərdir. Yazıram bura. 5B bərabərdir X. Burada B-ni tapanda B-nin yanındakı 5 nə olur? Düşür aşağı. 5 aşağıda, X də yuxarıda. B də məlum. A da məlum. Qoyacam burada yerinə. 2 vuraq A minus B. Bərabərdir. İfadə 2 vuraq A minus B isə A-nın yerinə 8, B-nin yerinə X bölə 5 qoyacam. 2 vuraq A minus B. A məndə 8-dir. Çıxılsın. B də məndə X bölə 5-dir. İndikətdə baxın. 56 dairə X 6-ya bərabərdirsə, 56 dairə X-dən mən bu ifadəni almışamsa, bu ifadə nəyə bərabər olacaq? 6-ya bərabər. Elə birbaşa vuracam. 2 dəfə 8. 16. Minus. 2-ni vuracam X bölək 5-ə. 2X bölək 5 alınır. 2X bölək 5. Bu ifadə bərabərdir 6-ya. Deməli, mənfi 2X bölək 5. Mənfi qalır axı qabağın. 16 keçir sonra nə olur? Mənfi olur. 6-dan 16 çıxanda mənfi 10. Mənfi, mənfi müsbət verir bizə. Burada çaşırsızsa, onun altına bir dənə 1 yazsaq, 10 bölə 1 deməkdir. 2x-i vuracam 1-ə, 2x. 5-i də vuracam 10-a, 50-yə. X-ə bərabərdir 25. Əssalam. X-i mənə soruşur, cavab B variantı. Yəqin tam aydın oldu.